Qalanyus bir son dəqiqə məlumatını nəzərinizə çatdırır. Azərbaycan ordusu Şuşa rayonunun Kirov kəndini, Laçın Şuşa yolu və Böyükqala dərəsi kəndini aparan yolu nəzarətə götürüb. Hazırda kəndlərdə demək olar ki, sakin qalmayıb. İnsanlar əvvəlki yaşayış yerlərinə bu yaxınlarda qayıtdılar və yenidən getməyə məcbur oldular deyə Mirzayan bildirib. Azərbaycan silahlı qüvvələri Şuşa rayonunun Xinçen, yəni Kirov kəndini, Laçın Şuşa yolu və Metçen, yəni Böyükqala dərəsi kəndini aparan yolu nəzarətə götürüblər. Qalanyus xəbər verir ki, bunu Ermənistanın Ərazi İdarəetmə və İnkişaf Naziri Jirar Mirzayan verdiyi məlumatda bildirib. Məsələ günün sonuna yaxın Rusiya sülhməramlı kontingentinin komandanının qoşulması ilə həll olunacaq deyə o bildirib. Bu, görünməmiş bir haldır. Azərbaycan silahlı qüvvələri dünən səhər yolda yerləşib. Onlar deyirlər ki, onlara əmr verilib deyə Mirzayan bildirib.